Özündən 11 yaş kiçik bəylə ailə həyatı quran, zirzəmidə yaşayan, fəhlə işləyən, Azərbaycan kinosunun qaynası sayılan Nəsibə Zeynalovna sizə danışacağım. Bəlkə öyle gündən keçir ki, qaynana sənə qulluq eləsin. He? Yox, mən sənin üçün o qaynanalardan deyiləm. Gəlin mənim süpürgəmdir. Harada qoydum, orada durmalıdır. Geçsən, ana. Qoy ayaz gəl. Nəsibə xanım 1916-cı il 20 aprel tarixində Bakıda dünyaya gəlib. Atası məşhur ticarətçi və aktyor Cahangir Zeynalov olub. Amma Nəsibə xanım uşaq ikən atasını itirir. Sovet hakimiyyəti qurulandan sonra da atasının bütün mal-mülkü müsadirə olunur. Və beləliklə Nəsibə xanım və anası Hüsniyə xanım Zirzəmidə yaşayırlar. Anası Hüsniyə xanım ikinci dəfə ailə həyatı qurur, amma ikinci ailə həyatı qurduğu bəy naxələf çıxır. Cahangir bəyə aid olan bütün əşyaları satır. İddia edir ki, bu əşyalar evdə qalsa, Hüsniyə xanıma və Nəsibə xanımın başı ağrıyacaq. Nəsibə xanım çox gənc yaşlarında ailə həyatı qurur. Həyat yoldaşı müharibəyə gedir, qayıtmır. İkinci dəfə 38 yaşında ailə həyatı qurur. Ona evlilik təklif edən bəy 11 yaş kiçik olur. Nəsibə xanım da bu yaşı bəhanə eləyərək izdivaca qarşı olur. Daha sonra bu izdivac baş tutur. Özü də müsahibələrinə deyir ki, mən çox uşaq yaşlarında atamı itirdim. Anam Hüsniyə xanımın beli bükülmüşdü. Mən nə xoş söz eşitdimsə, elə həyat yoldaşından eşitdim. Nəsibə xanım adını daşıdığı nəvəsini övladlığa götürür. Bütün sənədlərdə də ata adını Cahangir Zeynalov qeyd edir. Nəsibə xanım böyük dayaq, bizim Cəbiş müəllim, Ögey ana kimi filmlərdə rol alıb. Amma Azərbaycan tamaşaçısı onu ən çox qaynana filmi ilə xatırlayır. O 65 il çalışdığı teatrdan inci düşür. Özü də müsahibələrində teatrdan incidiyini dilə gətirir. O adı daşıdığı nəvəsi Nəsibəyə qarşı çox qadağalar qoyub. Özü də deyir ki, nəvəmə qarşı çox sərt idim. Onu ad günə, son zəngə qoymurdum. Nəsibə xanım bitkiləri, heyvanları çox sevirmiş. Deyilənə görə küçədə, bacıda, harada yiyəsiz pişik görülmüşsə, onları öz evinə gətirib. Hətta günün bir günü öz pişiyinə görə qonşu pişiyə elçi gedib. Nəsibə Zeynalova 2004-cü il 10 mart tarixində Milli Teatr günündə bu dünya gözlərini əbədi yumub.